Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilərək realiz olunması və sosial şəbəkələrdə onlayn yolla satışı ilə məşğul olan şəxslərin müşahidə edilmələri istiqamətində silsilə əməliyyatlar davam etdirilir. Baş idarə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Yardımlı rayonu 20 kənd ərazisində həyata keçirdikləri növbəti tədbir zamanı həmin kənd sakini Ağagül Qarayev narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilməsini təşkil etməkdə şübhəli bilindiyi üçün saxlanılıb. Onun Mirimli kəndində yerləşən evinin həyətindəki yardımcı tikiliyə baxış zamanı 52 kg 49 gram heroin, 328 gram marihuana, 2 kilogram 585 gram psixotrop maddə metamfetamin və 300 ədəd satışı qadağan olunan psixotrop tərkibli metadon təbii aşkar olunub. Araşdırma zamanı müəyyən edilib ki, Ağagül Qarayev xarici ölkələrdən birində yaşayan və Azərbaycana qaçaqmalçılıq yolu ilə narkotik maddələr göndərməyə çalışan narkotacirlərlə sıx əlaqələr yaradıb. Daha sonra o narkotik vasitələri Yardımlı rayonu ərazisində qəbul edib. Ağagül Qarayevin əsas məqsədi əldə etdiyi yüksək təsir edici xassəyə malik külli miqdarda narkotik vasitəni hissə hissə Bakı şəhərində müxtəlif şəxslərə çatdıraraq qanunsuz dövriyyəsini təşkil etmək olur. Saxlanılan şəxs ifadəsində törətdiyi əməli etiraf edərək narkotik maddələrin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilməsini və paylanılmasını təşkil etdiyini bildirib. Mən Qarayev Ağagül Tarifanoğlu Sərhəd zonasında yerləşən Yardımlı rayonunun Mirimli kəndində yaşayıram. Qonşu ölkədə yaşayan bir neçə şəxsin vasitəsilə narkotik maddələri gətirib mənə verib və mən də narkotik vasitələrin lazım olan yerlərə təhvil vermişəm. Törətdiyim əməldən peşmanam. Məqsədim tez varlamaqdır, törətdiyim əməldən peşmanam. Heç kəsə də rəva bilmirəm. Baş idarə əməkdaşları tərəfindən Afşeron rayonu ərazisində həyata keçirilən digər əməliyyat zamanı sosial şəbəkələrdə narkotik vasitələrin onlayn yolla satışını təşkil edən Mehran Musayev və tanışı Əli Mirzəyev saxlanılıb. Bu şəxslərin üzərində şəxsi axtarış aparılan zaman ümumilikdə 132 gram heroin aşkar edilib. Həmçinin Mehran Musayevin idarə etdiyi avtomobilə baxış zamanı əlavə olaraq 10 kilogram 490 gram heroin, 3 kilogram 360 gram marihuana, 200 gram tiryək, 1 kilogram 440 gram psixotrop maddə olan metamfetamin və 200 ədəd metadon təbii aşkar olunub. Baş idarə əməkdaşları tərəfindən əməliyyat tədbirlərinin davamı olaraq Mehran Musayev, Əli Mirzəyev ilə birgə narkotik vasitələrin onlayn yolla satışını həyata keçirən dəstənin digər üzvləri Beyləqan rayonunda saxlanılıblar. Əməliyyat zamanı Rövşən Quliyev və onunla birlikdə Vüsal Əhmədov, eləcə də Böyük Ağa Ağayev tutulublar. Saxlanılan zaman onların üzərindən 45 gram heroin aşkar edilib. Bu şəxslər ifadələrində xarici ölkələrdən birində yaşayan narkotacirin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə göndərdiyi, küllü miqdarda narkotik vasitələri satmaq məqsədi ilə Beyləqan rayonu Qaradağlı kəndi ərazisində qəbul etdiklərini bildiriblər. Tədbirin davamı olaraq Rövşən Quliyevin Beyləqan rayonu ərazisində yaşayan qohumunun evində gizlətdiyi əlavə 16 kilogram 325 gram heroin, 2 kilogram 515 gram marihuana və 1 kilogram 280 gram psixotrop maddə olan metamfetamin aşkar olunub. Aparılan araşdırmalar zamanı müəyyən edilib ki, Mehran Musayev, Əli Mirzəyev, Rövşən Quliyev, Vüsal Əhmədov və Böyük Ağa Ağayevdən ibarət dəstə üzvləri xaricdə yaşayan narkotacirlər tərəfindən narkokuryerliyə cəlb ediliblər. Onlar onlayn yolla satdıqları narkotik maddələrdən əldə etdikləri külli miqdarda pul vəsaitlərinin müxtəlif maliyyə əməliyyatlarının köməkliyi ilə həmin şəxslərin hesablarını köçürüblər. Salam Rövşən qardaş, başvad olanla Beyrəqanda Qaradağlı kəndində plakardın dibinə qoyduracağım. Oradan götür, apar, mən dediyim adamlara çatdır, haqqınla kartı atacaqsan vuracağım kartı var. Başıma mən dolanla. Qardaş, başıma dolanım, narahat olma, haqqı kart atacağım, manatı attıracağım kartı orada. Baş idarənin və Canıb bölgəsində regional şöbənin əməkdaşlarının paytaxtın Yasamal, Səbail və Biləsuvar rayonları ərazilərində həyata keçirdikləri əməliyyatlar zamanı isə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 3 nəfər saxlanılıb. Əməliyyatlar zamanı Cəlləbad sakini Şamil Nuriyev Yasamal, Məhərrəm Fariqov Səbail, Seyran Musayev isə Biləsuvar rayonu ərazisində tutulub. Onlardan ümumilikdə 1 kilogramdan artıq heroin, metamfetamin və elektron tərəzilər aşkar edilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən ümumilikdə 91 kilogramdan artıq kola və kokos adlanan narkotik vasitə heroin və patı şüşə kimi tanınan psixotrop maddə metamfetamin, eləcə də 500 ədəd metadon təbii qanunsuz dövriyyədən çıxarılıb.
Saxlanılan şəxslər məhkəmələr tərəfindən tutularaq barələrində həbs qətimkan tədbirləri seçilib. Bir daha vətəndaşlara müraciət edərək bildiririk ki, sosial şəbəkələrdə, xarici ölkələrdəki narko tacirlər tərəfindən idarə olunan səhifələrdən onlara asan yolla varlanmaq üçün narkotik vasitələrin satışını təşkil edən şəxslərin yalan vədlərini inanmasınlar. Həmin şəxslərin narko kuryerlik təklifinə indiyə qədər müsbət cavab verən şəxslərdən isə könüllü olaraq bu yoldan imtina etməyi tövsiyə edirik. Əks halda narko kuryerliklə məşğul olan narkotik vasitələrin onlayn satışını həyata keçirən, bu maddələrin qaçaq malçılıq yolu ilə ölkə ərazisinə gətirilməsini təşkil edən şəxslərin anket məlumatları, Daxili İşlər Nazirliyinin istifadəsində olan ən son texnologiyalar vasitəsilə həyata keçirilən əməliyyat texniki tədbirlərlə müəyyən ediləcək və onlar qısa zamanda saxlanılaraq cinayət məsuliyyətinə cəlb ediləcəklər.